Əbədi sükut. Bura Şəkinin Fazıl kəndində yeraltı abidədir. Belə adlandırılmasının səbəbi qazıntı zamanı nə aşağı çıxarılıbsa təbii formada yerində saxlanılmasıdır. Abidə labirint şəklindədir və iki dövrü əks etdirən 14 ekspozisiyadan ibarətdir. Burada aşağılanan qəbirlərin hər biri özünə məxsus dəfn adətləri ilə seçilir. Azərbaycan ərazisində çox qədim tarixə malikdir, sıx bükülü qəbirlər. Genotapa gələndə onu qeyd eləmək olar ki, burada insanlar dəfn olunmayıb, sadəcə olaraq ola bilsin ki, o insanlar ticarətdə hansı əlaqələrdə səfər zamanı ölüblər. Labirintin ən zəngin ekspozisiyası sayılan məzarda insan cəsədi ilə yanaşı at, öküz, keçi, qoyun, qaban, şahin quşu, it, pişik və s. cəsədləri var. Bütün bunlar isə o dövrdəki böyük mifologiyadan xəbər verir. Burada dünyada analoqu olmayan iki büt, ata və ana və arxeoloq Nəsib Muxtarovun şərt adı ilə desək, Adəm və Həvvanın bütü aşarlanıb. Ata bütün sinəsində özünün bir amuleti var. Yəni, başqa bir büt, başqa bir dinlə bağlı, yəni qədim dinlə bağlı amuleti var. O da o deyən sözü ki, oğların özlərinin mənşəyini göstərir. Zəngin qəbirlərdən birində isə baş skelet sümüyü bədəninə nisbətən daha böyük olan Liliput uşaq məzarıdır. Həm şəxsən də 2 yaşlı uşaqlara böyük hörmət göstərilir. Başqa ekspozisiyalarda olmayan zəngin bəzək əşyaları burada var. Və burada artıq dəmirin həmin dövrdə yüksək qiymətləndirilməsinə baxmayaraq fikir verirsiniz, onun qolundakı qolbaqlar daha çox dəmirdəndir. Tariximizin öyrənilməsində böyük əhəmiyyətə malik olan bu abidəyə isə hələlik lazımi diqqət və qayğı göstərilmir. Abidə yerin altında olduğundan və üstü lazımi səviyyədə örtülmədiyindən təbii hadisələrdən, yağış qar sularından qorumaq mümkün olmur. İçəridə yaranan rütubət isə sümüklərin sürətlə çürüməsinə səbəb olur. Ancaq problem bununla da bitmir. Abidənin ətrafı hasara alınmadığından labirintin üzəri malqaranın örüş sahəsi kimi istifadə olunur. Bizim işimiz İntisar Bədəlova, Əbülfəz Qarayev ilə də görüşdü. Məlum oldu ki, bu vaxta qədər ona da dezinformasiya verilib abidənin tikilişi nəyi haqqında. Və o da vəd verdi, hələ ki, rus deməsin, lod nitron olsa, yəni buz əribiyib. Bir sözlə, abidənin problemləri də tarixi olaraq qalır. Əbədi sükut isə sükut içində səbirlə gözləyir. Gözləyir ki, bəlkə kimlərinsə rəhmi gəldi, ona da əl gəzdirən, sığal çəkən tapıldı. Sevda Rəsulqızı, Mübariz Məmmədov, Kanal S Xəbər.